Müğənni Elnarə Xəlilova oğlu Ərtuğrulla bağlı paylaşım edib, sənətçi övladının ad günü olduğunu vurğulayıb. Xəlilova oğlunun şəkillərinə "İşığım mənim, gözümün işığı, anasının həyatı, ürəyi, evimin yaraşığı, doğum günün mübarək ürəyim. Sənə bu həyatda hər şeyin ən gözəlini arzu edirəm. Allah səni bəd nəzərdən saxlasın. Allah bütün balalara sağlam can və gözəl bəxt talih yazsın. Amin." sözlərini yazıb. Qeyd edək ki, keçmiş aparıcı Rövşən Cahangirovla ailəli olan Elnarə Xəlilovanın 4 övladı var. Sosial şəbəkələrdə əməkdar artist Elza Seyidcahanın Xəzər televiziyasında veriliş aparacağı ilə bağlı məlumatlar yayılıb. Bununla bağlı Xəzər Media Mərkəzinin İctimaiyyətlə Əlaqələr və Əməkdaşlıq Departamentinin rəhbəri Ülker Qasımova Facebook hesabında paylaşım edib. Elza xanımı hər zaman efirimizdə görməkdən və onunla sənətçi, qonaq kimi əməkdaşlıqdan məmnunuq. İstedadlı müğənninin yaradıcılığına böyük hörmətlə yanaşaraq qeyd etmək istəyirik ki, hazırda yeni proqram şəbəkəsi Xəzər televiziyasında belə bir layihə nəzərdə tutulmayıb. Ola bilsin ki, Elza Seyidcahan hər hansı prodüser mərkəzi və ya digər istehsalçılarla əməkdaşlıq həyata keçirir. Amma Xəzər televiziyasında hazırda belə bir layihə barədə məlumat yoxdur, deyə Ülker Qasımova bildirib.